Fərdə xanım telefon xəttindədir. Alo. Buyurun Fərdə xanım. Salam, əleyküm olsun. Salam, gözəl insan. Hər vaxtınız xeyir olsun. Buyurun, eşidirik sizi. Mənim Quşa rayonunun Xulukova kəndində bəli. İki otaq evim var. Hə. O evi həmin o ailə var, çox uşaqlı. Bəli, bəli. Onlara təmənnasız vermək istəyirəm onu. Təmənnasız necə? Hədiyə, yəni nə qədər siz yaşasınız, yoxsa ümumiyyətlə bağışlayırsınız onlara? Orada biraz sənət haqq hesabı var. Hə. Ona görə əvvəl onu gərək sənədləşdirib qutaraq, sonra bağışlayıram onları. Nə gözəl, alqışlayam. Çox təşəkkür edirəm. Biz bu məsələni də, bu məsələni də nəzərimizdən keçirəyik. Allah razı olsun sizdən. Çox təşəkkür edirəm.